vətəndaşlar, bugün dövlət qul qəbul imtahana düşmüş bir Excel sualına baxırıq. Sualda deyilir, verilmiş cədvəldə C15 xanasındakı qiymət tapın. Baxın, C15 xanasında nə verilib? Baxaq, C və 15 xanasının kəsişməsi, sum, C13, C14. Yəni ki, həmin diapazondakı ədədlərin cəmlənməsi. Ancaq bizim üçün C13 və C14 xanası hər biri nədir? Məlum deyil. Burada iki dənə funksiyamız var, average və maksimum. Average ədəd ortanın tapılması funksiyasıdır. Verilmiş diapazondakı ədədlərin ədəd ortasını tapır. Əsas məsələ birinci diapazonumuzu seçməkdir. Məsələn, B13, B15 diapazonu nə edir? B13 xanasının yuxarı sol küncünə nöqtə qoyuruq. B15 xanasının aşağı sağ küncünə nöqtə qoyuruq. Və bu nöqtələri kvadrat və ya düzbucaqlı şəklində birləşdirək. Baxın, gördüyünüz 4, 8 və 3 bu diapazona daxil olmuş ədədlərdir. Gəlin baxaq, toplayırıq 4, 8, 3. Böldük sayına 3-ə. Neçə elədi? 5. Deməli, bunun qiyməti neçə oldu? 5 oldu. C13 xanasının qiymətini tapdıq. İndi danışıq C14 xanasından. C14 xanasında isə maksimum var. Maksimum nədir? Ən böyük, düzdür. Verilmiş diapazondakı ən böyük ədədi tapır. Gəlin digər diapazonu seçək. Diapazonda verilib A13-dən A15-ə qədər. Diapazonumuzu seçdik. Bu diapazonda ən böyük ədəd hansıdır? 6. Deməli, bu xanamızın qiyməti oldu 6. Və sonunda bizdən nəyi soruşurdu? C15-i. C15-də sum C13 və C14. Bu iki xananın cəmini tapırıq. Yəni, 5 plus 6 bərabərdir 11. Doğru cavab C variantı.